Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi RTV kanalında. Əziz izləyicilər, bugün biz çox gözəl bir salat hazırlayacağıq. Deməli bizim bugünkü dördüncü salatımız isə belə deyək, lobya salatıdır. Bizə soğutma bişmiş lobyalar, toyuğun döşəti belə didilmiş, sarımsaq, biraz kişniş və mayonez lazım olacaqdır. Təbii ki, duz istiot zövqə görə. Ancaq bir şey qeyd edim ki, buna istiot çox sökülür. Yəni istiot buna çox sökülür, biraz acı olur deyə. Deməli əziz izləyicilər, bax ilk öncə başlayırıq toyuğumuzun döşətini bax beləcə tökməyə qabımıza. Üzərinə pul biber əlavə edirik. Biraz qırmızı istiot əlavə edirik. Və bir də qara istiot əlavə edib. Biraz da duz əlavə edib bunu birəcə qarışdırırıq ki, hamısına çöksün. Bax beləcənə elədikdən sonra belə sürkəşdən sarımsağımızı keçirdirik. Xırda gözündən. Bax beləcənə 2-3 diş sarımsaq. Zəcə bax beləcə sarımsağımızı keçirdikdən sonra biraz video çəkdik. Üzərinə lobyamızı əlavə edirik. Bu qədər tökdük, bəsdir. Və kişnişimizi doğrayırıq. Deməli kişnişimizi beləcə xırda ilə üzərinə beləcə doğrayırıq. Buna əslində əziz izləyicilər belə deyək, petruşka gedir. Sadəcə biz kişniş əlavə edəcəyik. Çünki petruşka biraz acılıq qatır, ona görə mən elə sevmirəm. Və mayonezimizi əlavə edirik. Mayonez əlavə etdikdən sonra başlayırıq bunu yaxşıca qarışdırmağa. İnandırım sizi, çox gözəl, həm az ərzaqlar gedir, həm də dadlı bir salat çıxır. Biraz da tuz əlavə edək. Deməli əziz izləyicilər, gördüyünüz kimi bax beləcə salatımız hazır oldu. Götürüb belə boşqabı qoyub üzərinə belə dəmirimizi qoyuruq və fasona salırıq.
sonra kaldırırıq və salatımız hazır. Baxın, gördüyünüz kimi həm görünüşü gözəl alınır, həm də özü dadı gözəldir. Belə, bu qədər. Hər kəsə təşəkkürlər. Kanalımıza abunə olun, videolarımıza da like qoyun. Sağ olun, salamat qalın.